İçirir ruhumuza bu dilde güle güle. Bu dil bizim ruhumuz, eşkimiz, canımızdır. Bu dil birbirimizle ehd-i peymanımızdır. Bu dil tanıtmış bize bu dünyada her şeyi. Bu dil ecdadımızın bize miras verdiği kıymetli hazinedir. Onu gözlerimizle koruyup nesillere biz de hediye vererek. Bizim uca dağların sonsuz əzəmətindən, yatağına sığmayan çayların izzətindən, bu torpaqdan, bu yerdən, elin bağından qopan yanıqlı nəğmələrdən, güllərin rənglərindən, çiçəklərin iyindən, mil yüzünün, muğamın sonsuz genişliyindən, ah saçlı babaların nəzlindən, kemalından, düşmən üstünə cuman o qıratın nalından qopan səsdən yarandı. Sən xalqımın aldığı ilk nəfəsdən yarandı. Ana dilim, səndədir xalqın nəzli hikməti. Ərəb oğlu Məcnun dərdi səndə ilaçmış. Ürəklərə yol açan Füzulinin sənəti. Ey dilim, qüdrətinlə dünyalara yol açmış. Səndə mənim xalqımın qəhrəmanlıqla dolu tarixi vərəqlənir. Səndə neçə min illik mənim mədəniyyətim, şan şöhrətim saxlanılır. Ey dilim, qüdrətinlə dünyalara yol açmış. Səndə mənim xalqımın qəhrəmanlıqla dolu tarixi vərəqlənir. Ey öz doğma dilində danışmalar bilən fasonlu ədəbazlar, qəlbinizə oxşamır. Qoşmalar, telli sazlar, qoy bunlar mənim olsun. Ancaq vətən çörəyi sizlərə qənim olsun.